Hansı nazirin uşağı, hansı məmurun uşağı döyüşlərdə iştirak edib? Mən uşağımı sağlam vermişəm, xəstə gətirib atıblar üstümə. Nazirin uşağı belə olsaydı, xəstə üstünə qaytarırdılar, yox. Amma kasıbın uşağın sağlam aparıb, xəstə gətirib qaytarırlar. Kanalımıza Səbirabad rayon Quruzma kənd sakini Mübariz Babayev müraciət edərək bildirir ki, onun övladı Əbülfəz Babayev 2020-ci ildə hərbi xidmətə yollanıb və cəmi 11 ay xidmət etdikdən sonra onda xərçəng xəstəliyi aşkarlanıb. O deyir ki, oğlunu sağlam göndərsə də xəstə olaraq evinə qaytarıblar. Şikayətçi əlavə edir ki, oğlu hərbi hissədə ağrılar çəksə də onu düz 3 ay sonra hospitala göndəriblər. Çarəsiz ata oğlunun müalicəsi üçün 200 min manat pul lazım olduğunu, lakin ailənin buna heç bir imkanı çatmadığını deyir. O kanalımız vasitəsilə ölkə rəhbərliyindən və Mübariz Məsimovdan onun oğluna kömək olmalarını xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Əbülfəz oğlu, Sabirabad rayonu Quruzma kəndində yaşayıram. Oğlum Babayev Əbülfəz, Mübariz oğlu 2021-ci ilin yanvar ayında əsgər aparılıb, hərbi xidmətə aparılıb. 11 ay qulluq elədikdən sonra uşaqda ağrılar başlayıb. Mərmi yükləyərkən sancı verib. Ağrılar olub. Baxmayıblar uşağıma. 3 ay uşaq hərbi hissədə ağrıya-ağrıya qalıb. Zarıya-zarıya qalıb. 3 aydan sonra mənim uşağımı göndəriblər Bakı şəhər Papaninq hospitalına. Papaninq hospitalında əməliyyat olub uşağım. Əməliyyatdan sonra uşağımda xərçəng xəstəliyi aşkarlanıb. Mən sağlam uşaq göndərmişəm devlətimə. Sağlam uşaq vermişəm. Bu da mənim uşağımın sağlamlığı haqqında şəhadətnaməsi. Əsgər apararkən bütün həkimlərdən keçib. Hamısı yoxlanılıb sağlam uşaq vermişəm mən. Vətənə sağlam uşaq vermişəm. Baxan yoxdur. Xahiş edirəm. Müraciət edirəm prezidentimə, Mehriban xanıma. Hara baxırlar bunlar? Hansı nazirin uşağı, hansı məmurun uşağı döyüşlərdə iştirak edib? Mən uşağımı sağlam vermişəm, xəstə gətirib atıblar üstümə. Uşağımı təxris ediblər, baxan yoxdur uşağıma. Uşağımın müalicəsinə imkanım yoxdur. İmkanım olanı mən etmişəm. 200 min manat uşağımın müalicəsinə pul lazımdır. İli dəyişilməlidir. İmkanım yoxdur. Baxmırlar, kömək eləmir, heç kim kömək eləmir. Nazirin uşağı belə olsaydı, xəstə üstünə qaytarırdılar, yox. Amma kasıbın uşağın sağlam aparıb, xəstə gətirib qaytarırlar. Hanı məmurlar, hara baxırlar? Nazirin uşaqları kef eləyirlər, öz keflərindədirlər. Yığıblar altlarına, oturublar üstündə. Mən tələb eləyirəm. Mən uşağımı sağlam vermişəm, sağaldıb sağlam qaytarsınlar. Sağlamlığın təminləsinlər, yaşayışın təminləsinlər uşağımı. Mənim oğlum bağda, kartuşka kəndə belə olmayıb, belə xəstələnməyib. Mənim oğlum devlətin qulluğunda durub, əskərbi xidmətə gedib, hərbi xidmətdə bu hala düşüb, belə xəstələnib. Artıq mən lazım olan yerlərə hamısına müraciət edirəm, eləmişəm. Heç bir yerdən dəstək yoxdur, devlətdən kömək yoxdur. Üzümü tuturam Azərbaycan xalqına, qeyrətli oğullarına, Azərbaycan xalqının qeyrətli oğullarına, qeyrətli analarına, bacılarına, kömək olun. Mübariz Mənsubova üzümü tutub deyirəm, kömək olun. Uşağımın sağlamlığı üçün mənə dəstək olun, kömək olun. Çox xahiş edirəm.